Bakıda dini bayraqlarla toy çarbanı təşkil edən şəxslər saxlanılıb. Onlardan birinin axtarışda olduğu məlum olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Unikal Orqa bildirilib ki, hadisə oktyabrın 24-də Xəzər rayonunun Şübələn qəsəbəsində qeydə alınıb. Karantin rejimi qaydalarını pozaraq yaşadıkları ünvanda Ağaverdi Bəlahəmədov üçün toy şənliyi təşkil edən Ağaəli Hüseynzadə və Ağakərim Bəlahəmədov saxlanılıb. Şənlikdə iştirak edənlərin bir neçəsinin COVID-19 pasportu olmadığı üçün onlar İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən 200 manat məbləğində cərimə ediliblər. Avtomobil çarvanında iştirak edən avtoxuliqanlıq hərəkət etmiş 16 sürücünün avtomobilləri cərimə meydançasına aparılıb. Toy iştirakçılarından olan Füzuli Maliyevin hüquq mühafizə orqanları tərəfindən axtarışda olduğu məlum olub. Faktla bağlı Cinayət Məcəlləsinin 139.1-ci. Epidemiya əleyhinə rejimin, sanitariya gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə cinayət işi başlanıb. Araşdırmalar davam edir.